Atam bizə sual vermişdi ki, böyüyəndə nə olmaq istəyirsiniz? Mən demişdim, mən çox böyük adam olacağam. Dedi, oxuyacaqsan? Dedim, yox, oxumayacağam, amma böyük adam olacağam. Amma Əmrah məndən 2 yaş kiçik təsəvvür edin. Məsələn, mənim 8 yaş, 7 yaşım varsa, onun 5 yaşı var. Dedi ki, mən əsgər olacağam, Qarabağı mən alacağam. ...1998-ci il bir qarlı, çoğullu bir gündə 21 fevralda dünyaya gəldi. O həmişə hərbiyə maraq göstərirdi. Elə uşaq yaşlarından deyirdi ki, mən hərbiçi olmaq istəyirəm müəllimə gələcəkdə. Onun ən böyük arzusu Naxçıvan qadına hərbi liseyə qəbul olmaq idi. Biz Bakıya gəlişimizin məqsədi uşaqlarımızın oxumağı idi. Atası çox istəyirdi ki, uşaqları oxusun. Dedi ki, bəs oxuyacaqsınız belə. Dedi, ata, mən hərbiçi olacağam. Atası qayıtdı, dedi ki, sən bilirsən, hərbi necə çətindir. Dedi, ata, mən çətin olduğuna görə seçirəm. 8-ci sinifdən sənədləri verdi. Az bal yığmışdı, hazırlığa getməmişdi deyə az bal yığmışdı. Mən də dedim, yəqin qismət deyil. Nə olsun ki, o qədər sənədlər var. Dedi, yox, xeyr, mən bu il hazırlaşacağam, gələn il gedərəm. O bir il o necə oxudusa təsəvvür edin, heç kim inanmırdı ki, yəni Əmrah bu qədər mi oxuyur, yəni dərsdən ayrılmırdı adam. Məsələn, mən ondan çox oxuyurdum normalda, amma mən belə onu şey elə bilmirəm ki, adam bəsdir də, yəni az oxuyur. Mən ona dedim ki, bəs sənin nailiyyətlərin, sənin uğurların həmişə belənçi üst-üstə götürəndə mən səni tez bir zamanda generallıq vəzifəsində görürəm də. Dedi ki, mən generaldan da böyük vəzifəyə qalxacam. Mən şəhid olacam. Mən indi dərk edirəm ki, yəni bu şəhidlik, bu eşq imiş, bu bir sevgi imiş, bu bir istək imiş. Dedi, anam, dua elə. Çox ağır döyüş olacaq. Ağır döyüş doğrudan da elə ağır imiş. Yəni, həmin döyüşdən qayıtmadı. Axşam, yəni onun döyüş yoldaşları dedi ki, axşam tərəfi saat 5-dən sonra 6 falan İnandırım sizi, hamısı ilə bir ortaq cəhətləri var hamısının. Hamısını yığsam bir yer, nəsə bir ortaq cəhətləri var. Yəni, necə deyim, onlar ona görə həmişə qeyd edirəm ki, onlar seçilmişlərdir. Yəni, onlar, o zirvə hər adama qismət olmur. Çox sıx olub münasibətlərimiz, tez-tez gəlib. Yəni, çox dərin izlər buraxıb məndə Əmrah. Ona görə də həm bir tərəfdən qürur vericidir mənim üçün. Fəxr edirəm ki, mən çox şanslı müəllimlərdən sayıram özümü ki, mənim belə bir qəhrəman şagirdim olub. Mən onun müəlliməsi olmuşam, mən onun həyatında müəyyən bir iz buraxmışam. İsmayıllıda təlimlərdə olurdu ki, oranın mühiti daha uyğun idi də bizim Qarabağda. O təsəvvür eləyin, taksi ilə gedirdi Əmrahla. Üçümüz arxada oturmuşduq. Xidmətə qayıdırıq da. Dedim ki, bax, yəni hər dəfə gedirik İsmailliyə da, təlimə. Yəni bir dəfə də eşidəcəksən ki, gedirik təlimə, amma təlim olmayacaq da. Nəsə olar eləyər. Dedim, qorxarsan dedim. Belə başın yerlədi aramdan ki, başa düşürəm qardaşım, narahat olma da, yəni məndən narahat olma. Yəni, məndən sənə və yaxud kiməsə bir söz getməz ki, bu qorxdu və s. Belə söhbətimiz oldu. Sonra həmişə deyirəm o sözü, çox peşman olmuşam o sözə görə ki, mən kimə qorxma demişəm də, yəni təsəvvürün. Adam öz qumbarası ilə özünü partladan oğlandı da Səngərdə, erməni Səngərində və mən ona qorxma demişəm.